93-dən bu yana əzirsiniz milləti. Soldurdunuz üzləri acı dolu içləri. Dərd kədər içində qovrulur ürəkləri. Taladınız, soydunuz gözəl Azərbaycanı. Susturdunuz haqlını, qandalladınız qolları. Atdınız zindanlara, susturdunuz dilləri. Yalan palan sözlərlə qapadınız gözləri. Taladınız, soydunuz gözəl Azərbaycanı. İşgəncə zülüm ilə sındırdınız milləti. Soysuz, sopsuz manqurtla artırdınız zilləti. Məhv etdiniz şərəfi, məhv etdiniz qeyrəti. Taladınız, soydunuz gözəl Azərbaycanı. Böldünüz bölgələrə səptiniz pis zəhəri. Üz-üzə qoydunuz neçə kəndi, şəhəri. Qaldırdınız ortadan əxlaq adlı dəyəri. Taladınız, soydunuz gözəl Azərbaycanı.